Samsunda 2 minik avtomobilin toqquşması nəticəsində həlak olan Barış Çörtük və 6 aylıq oğlu Ayaz Çörtük eyni tabutda dəfn edilib. Biqaz Türkiyə mətbuatının istinadən xəbər verir ki, qəza zamanı avtomobildə olan ana Səlim Çörtük ağır yaralanıb. Həyat yoldaşını və 6 aylıq oğlunu itirən Səlim Çörtükün xəstəxanada müalicəsi davam etdirilir. Araşdırmalardan sonra bəlli olub ki, Çörtük ailəsi Qurban Bayramı üçün Karyonca məhəlləsinə gəlib. Bilirdir ki, evli olan tütlük yaxınları ilə paylaşmaqdan sonra gəzinti üçün Çarşamba bölgəsində yol düşdükləri bildirilir.